Prezident İlham Əliyev Cəbrayıl rayonunun Böyük Mərcanlı kəndinin təməl qoyma mərasimində iştirak etdi. Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev dövlətimizin başçısına kəndin baş planı üzrə görüləcək işlərlə bağlı məlumat verdi. Böyük Mərcanlı kəndi Araz vadisində Cəbrayıl şəhərindən 22 kilometr məsafədə yerləşir. Cəbrayıl rayonunun ən iri yaşayış məntəqələrindən biridir. Baş planda kəndin ümumi sahəsi 362 hektar təşkil edir. 2040-cı ilədək 6230 nəfər əhali üçün 1074 fərdi yaşayış evi və bir neçə mərtəbəli yaşayış binalarının layihələndirilməsi nəzərdə tutulub. Burada inzibati bina, klub icma mərkəzi, çox funksiyalı bina, idman sağlamlıq mərkəzi, ailə sağlamlıq mərkəzi, mərasim evi, bazar kompleksi və digər qeyri-yaşayış obyektləri fəaliyyət göstərəcək. Həmçinin əhalinin tələbatına uyğun olaraq 2 məktəb və 5 uşaq bağçasının inşası da nəzərdə tutulur. İlədək dövrə əhatə edən böyük qayıdışa dair birinci dövlət proqramına müvafiq olaraq, birinci mərhələdə layihələndirilən ərazinin sayısı isə 41 hektardır və 542 nəfər əhali üçün nəzərdə tutulur. Burada sakinlər üçün 2, 3, 4 və 5 otaqlı olmaqla 149 fərdi yaşayış evinin tikintisi planlaşdırılır.